Salam əziz tamaşaçılar, mən İrəc Rızayı Anəş Nasır Tofərmanda sizə salam müzədə dəz edirik. Bugün bərnamaya həmbəsizliyinlə söz. Bu bərnama bir günləri cümə 23, İsvəndin 22-də zəbd olubdu. Əziz tamaşaçılar, bu günlə bərnamamızda Cümhur İslami mordində və korunan mordində söhbət edəcəyik və mərdumun nəxşin mordində İranda. Həmancı ki, cərəyanda söz İran cüz o keşvərlərdir ki, virus korunan, virus orada sərsamavər yuxarı gedibdir, şimu tapıbdır, dövlət yalan deyir, amar vermir, vəli həman filmlər çıxır ki, eşiyə məlumdir, adamlar xiyavanda düşürlər, ambulans gəlib götürmür, ölüm yuxarıdır, hətta qəbirləri, dəstəcəmi qəbirlər filmlərdə göstərilibdir, görükibdir və İranın demək olar ki, vəziyyəti qırmızdır, vəximdir. Bu maritdən Möhsin İbrahimini dəvət eləmişik. Möhsin İbrahimi Dəbir Komite Azərbaycan Hizb Komis Kariyeri İrandır. Bizimlə də birinləri bu maritdə söhbət edir. Möhsin İbrahim bərnamə həmbəsli insaniyə çox xoş gəlibsiniz. Çox məmnun. Mən də salam arz edirəm sizə və əziz tamaşaçılar. Sazarın həm tamaşaçılara ərz edeyim ki, bu şümar telefonu var səhvənin aşağısında. Bu şümar telefonundan bizimlə irtibatda olun və intiqatları nəzərdə bizə dəvətməyin yolu. Məsul İbrahim, Cümhur-i İslami korona epidemi olubdur və həmicir olubdur, hər yerə şüur tapıbdır İranda. Nə cür bərxud edir və nə hədəfləri dalıcandı Cümhur-i İslami? Xob, əxirən bəlli oldu ki, 26 bəhməndə dəstur vermişdilər Xamineynin əlin heç kim öpməsin və yaxınlaşmasın. Vəli, İranın cəmiyyəsinə 30 bəhməndə 2 nəfər öləndən sonra fəqət eylam elədilər ki, 2 nəfər ölübdür koronadan və quya korona İrana da yetişibdir. Bu xəbər gələn mən mətrəh elədim. Bu xəbər özü nişan verir ki, hükumət İslami bəhmənin 26-sında bilirdi, yəni qətən ondan qabaqdan bilirmiş. Biləxərə bu virus o qədər ciddidir ki, biləxərə bunların rəhbərlərinin xidmətinə yetişmək və dəstbus vəsla eləmək bunları məmnun ediblər. Xob, bu mənşəyi demək olar, o vəziyyət gələn İranda var. Yəni, hükumət İslamı əvvəldən çoxdan bilirdi bu məsələni, vəli gizlədirdi. Vəli bilafasilə ondan sonra məqtə 22 bəhmən və intixabat bu rabitədə hükumət İslamı məxsusən istəmirdi o 22 bəhmən və intixabat bəhsilə sutukur ola, çünki bilirdi qabaqdan sutukur olacaq. Ona görə artıq rax səyilədi mərdümdən gizlədə ki, bağışlayın, vəziyyət nə mənədir. Və nəhər nə qədər qabağa getdik, o bəhsilə işlər ki, hükumət İslamı gördü və o işlər ki, gərək görəydi, görmədi, bunlar bahis oldu ki, İran bu vəziyyətə düşə. Misal, əgər istəsəm deyəm və mühüm misaldır bu, qumun qərantinə eləməyi. Biləxərə, əlan tamam dünyada İtaliyanın şumalın tamamən qərantinə eləyiblər və o cür keçdim, kullən İtaliya kullən qərantinə olubdur əlan. Çin qərantinə elədi və Çin kamilən nişan verib ki, 1 milyard yarım cəmiyyətlə və mənşə bu virusu eləyə bilib, kontrol eləyə. Və bir dəlli budur ki, bir dənə ustan ki, 50 milyon cəmiyyəti vardı. Yəni, Urupanın neçə dənə keşvərin üst-üstə qoysun cəmiyyəti oradan çoxudur. Kullu ustanı qərantinə elədi və bir dənə Wuhan şəhərin ki, Besla mərkəzdi, 11 milyon cəmiyyəti qərantinə elədi. Dərəcət, vəli hükumət İslaminin rəhbərləri, məqamları gəldilər, televizyonda eylam elədilər ki, qərantinə əhdi bu Besla mərbuddur, qərantinə cəncani əvvəldən qabağa mərbuddur, ələn işləməz. Niyə bu işi gördülər? Kamilən roşən idi. Buna görə ki, Qum bir dənə mərkəz məzhəbi şəhərdir, mərkəz məzhəbidir, Qum etibarı Besla sünnəti şiidir, Qum daruş şəfadır be qolu Xamineynin nəmayəndəsi orada, imam cüməsi orada daruş şəfadır. Vəxti bu şəhər və hərəmi məsumə tətil olur, yəni bu hükumətin ideolojik məbnasına, İslami məbnasına, şiənin məbnasına lətmə vırılır. Yəni, qəraldı o şəhər ki, qəraldı daruş şəfa ola, özü qərantin olub. Yəni, Həzrəti Məsumənin əlindən bir iş gərə bilməz
o haramın əlindən bir iş elə bilməz, o qumun əlindən bir iş elə bilməz, ayətullahların əlindən bir iş elə bilməz. Buna görə bunlar kamilən ideolojik lazımdan, bəlkə lətmə görülməsi, etibarlar görülməsin, ona görə qarantin eləmədilər. İstəyirəm deyən bir məcmuə ya ayətullahlar rəsmən axundular gəldilər, televizyonda eyləm elədilər ki, məsələn, hərəmlisi kömək eləyə bilər, bərənç hərəmin quya, bəsla, hərəm ziddi şeydir, şəfa verə bilər. Televizyonda rəsmən dedilər ki, bunlar xurafatdır, gərək rubusi, bilmirəm, əl vermək, idamə verirlər. Bu tərqilə, bəsla, müqabilənlər, bu xurafatı hətta televizyon rəsmi Cümhur-İslamıda gəldilə mətri elədilər. İstəyirəm deyəm ki, kamilən roşəndir, hükumət İslamının bu işlər görmə, bu işlər görməyi və çox işlər gərək görəydi, görmədi, məxsusən düz və dəqiq ittila vermək camiyyə, camənin etimadını qazanmaq və camənin köməyini cəlb eləmək və bundan mühüm dünyada, əlan ki, tamam dünya buna bu virusla müqabil eləyir, dünyanın pezeşçi və elmi təcrübələrindən istifadə eləmək, dünyadan kömək almaq, tamam dünya bir-birinə əlan həmkarlıq edir. Hükumət İslamı bunların qabağında dayandı. Amerika istəyir kömək eləyə, kamilən eləm elədi ki, istəmir kömək ala. Hükumət İslamı hətta sazmanı Behdaşı Cəhanidən də əvvəllərdə kömək istəmirdi. İstəyirəm deyəm, istəmirdi ala. İstəyirəm deyəm ki, məcmui hükumətin iqdamları və o işlər gərək görəydi, görmədi. Əz cümlə, məsələn, vəsi surətdə mask və məsələn, əl yumaq, əli, hən sənizayət, ziddufun eləmək, bunlar ya camənin, biləxərə mərdum işləyirlər, xiyavanları, küçələri, ya məsələn, idarələri ziddufun eləmək. Bunların heç birinin hükumət İslamı görmədi və ələn bu vəziyyətə düşmüşük və qətən əlan bu vəziyyət çox-çox mütməninəm, hamı mütməninəm, tamam, mütəxəssislər bunu deyirlər ki, vəz ondan çox xarab gələn eylam olubdur, çünki hükumət İslamı hələ də gizlədir. Xoq, bu Cümhur-İslamın bərxurdu söhbət elədiniz, Nəsir Rami. Mərdumun küllən epidemi ilə nə cür bərxurd edirlər, nə cür rəftar edirlər, nə cür müqabil edirlər? Baxın, bir mərdum hər zaman kimin tüm hükumət İslamiyə etimadları yoxdur, tüm bilirlər bu hükumətin ləyaqəti yoxdur, fəqət ləyaqəti yoxdur, az kələmədir vaqəm. Bu hükumətin məsələsi, məşqələsi ayrı şeylərdir. O şey dəyər ki, mərdumun zindəqanlığına və həyatına mərbuddir. Mərdum kamilən roşəndir əvvəldən, tüm zəlzələdə görübləmini, seldə görübləmini, ki, hükumət İslamı bu vəziyyətlərdən məmulən istifadə edir, hətta oğurluqların idamə verə, mərdumun bu vəsla şəraitə düşməyindən istəyir, istifadə edir, bandılar burada vəsla qaçaqla, ehtiqarla, artıq pul qazanırlar, artıq biləxərə təfavül edirlər, camilər, bunları mərdum görüblər, ya Həvapeyma rabitəsində, Ukrayna həvapeyma rabitəsində kamilən gördülər bu hükumət nə qədər mərdumə yalan dedi. Xob, mərdum kamilən mütəvəzzə edilər ki, burada da fəqət özləri gərək həmbəstəli ilə etimad və həminə bir-birinə etimad eləməklə gərək özləri qolların çırmalıyala və vaqən özlərin nəcat verələr. Xob, mərdum ələn xəbərlər işləyir vaqən. Vaqən demək olar həyəcanəngiz xəbərlərdir ki, məsələn, Sənəndəcdə mərdumi quruhlar həmbəstəli eləm eləyiblər və bahəm nəhadlar təşkil veriblər və şəhəri ziddufon eləyirlər. Ya məsələn, bəzən xəbərlər eşitirik video kliplərdə görsədirlər ki, məsələn, bir xanəvadə zəh vurur, o biri xanəvadəyə kirayənişinidir, ondan pul istəmir. Ya məsələn, döhdürrər, hərəstallar. Dər eyni hal ki, hükumət İslamı həmin əvvəldən bu məsələni əmniyyətə elədi və onlar ki, xəbəri pəxş eləyirdilər Facebookda, Telegramda ya sosial media ictimaiyyədə onları çoxların dəskir elədilər. Bayın ki, döhdürlər və pərəstlərlər bilirlər ki, hükumət İslamı bu məsələni əmniyyətə eləyib və əgər onlar özləri müstəqil xəbər rəsanı eləsələr, ittila rəsanı eləsələr və canları xətərdədilər. Vəli ələn vaqən şərif insandılar. Səmimanə və şücaətlə və cəsarətlə camiyyə xəbər verirlər. Ya məsələn, təzə xəbər videolarda görürük, kamilən bir dənə xanəvadə ilan mask tol delir, məccani camədə verir. Bunları, bu işləri mərdum görürlər, dər eyni hal ki, bilirlər, Sazman Behdaşı Cəhani, Fəransa,
آلمان، انگلستان وسیع صورت ایرانا هم مالی، هم ماسک، هم کیت کمه الیبدی و بلار بازار قاچاقدان چخبلا. یعنی اوچوچ خبرلرده دیلا سپاها تحویل verilib ki سپاه به اصلا توزی بره و biz bilirik vaxtı sipahın əlinə belə bir köməklər yetişsə sipah nə başına nə bəlalar gətirə bilər. İstəyirəm deyəm ki ya məsələn bu hökumət İslamının vəzifəsi ki sipahı var, ərtəşi var, niru intizamısı var. Hər yerdə bir dənə sadə etsab olur, foran sipah oradadır. Foran niru intizamı oradadır. Əlan şəhərlərdə mərdum müsafirət edir, şəhərləri gərək qarantinə eləyələr və bu nirular ki hökumət İslamı sazman veribdi sərkub üçün əlan gərək bu şəraitdə kamilə amadavaş eləm olab mərdumə kömək eləyələr. Camiədə kamilə bu işləri görmürlər və mərdum özləri əlan başlayıb məsələn şəhərlərdə eləm eləyirlər, müsafirət eləmiyyün, səyirlə qabaqlarını alala. Yəni mərdum əlan özləri özlərinə kömək eləyirlər və bunun dəlili budur ki hökumət İslamiyə etimadları yoxdur. İllə bu hükümet bir iş görmeyecek bunlara ve özlerin canlarını kurtarmak için gerek hem beste olala, bahem işleyele ve bahem bu virüsle mukabil eleyele. Dəqiqən. Məsir Bəbi, mütəssifənə 2 dəqiqə vaxtımızdan qalır. Bu 2 dəqiqənin içində istəyirəm soruşam ki, Cümhur İslamı bu vəziyyətdən də sövünür və hətta gəl bunu hesablayır ki, o etirazlardan və zəif olmaqdan, mərdumu xiyabana gəlməyindən qabağın alıbdır. Bu sönməyi nə qədər filisiz çox vaqeydir və mümkün, yəni vaqeydir. Aya bu ittifak düşəcəkdir, aya mərdumun etirazları sakit olacaq. Bəli, zamanımız azdır. Hükumət İslamı buna bir ünvanı bir dənə maideyi besilə asımanı baxır. Ona görə əvvəllərdə də gizlətdi. Həm besilə Bisto Bəhmənin sütukur olmaya, intiqabatı sütukur olmaya roşəndir. Və həm bu vaqən bir bu mərzili şüyü tapa. Sün kamilə hükumət İslamı ondan bu ünvanı əbzar siyasi istifadə edir. Biz abandan sonra da yaşayırıq. Abanın 1500 ölüləri hələ bəllidir. Nə olubdur? Abanda çoxlar dəstir olublar. Mərdumun məsələsi budur ki, bu insanları ki, hükumət İslamı öldürübdür, gərək eylem eləyə kimlərdirlər, nə olub başlarına nə gəlibdir? Mərdumun məsələsi budur, zindanları azad eləyələr. Ya həvapeyma macerasından sonra mərdum vaqən mütənəffir edilər, xəşmicin edilər və istilər hükumət İslamı ilə müqabil edilər. Ələn hükumət İslamıya bu məsələyə bu mənada siyasi baxır ki, ələn bu bahis olub, mərdum təzahürata, etiraza, xiyabani etiraza ya etisablara ki, təcəmmüləri vardır, bunlardan əl çəkələr və əlbəttə mərdum üçün agahdırlar təcəmmülər mümkündür, vaqən zərbə və lətmə və özlərinin canlarına feylən xoddarıq edirlər. Hükumət İslamı bu mənada baxır və buna görə hətta istəyir idaməsi tapa, bu vəziyyətin idaməsi tapa. Vəli bir şey çox mühümdür, iki dənə şey mühümdür. Bir, etisab ələn başlanıbdır, bəzi bazarlar çox şəhərlərdə bağlanıbdır və bəzi iş məhəllələrində işləri tətil eləyiblər, çünki bunun lazım dərətmən təcəmmü eləyəsən. Bu özü bir dənə mühümtərin əbzardır, vəsilədir ki, mərdum, kargərlər əsasən etisab eləməklə işdə zahir olmamaqla həm hükumət İslamiyə fişar gətirələr, həm bu virustan beləsilə mərəzində qalmayalar. Bu mühümdərin bir şeydir. Vəli, axərin üçdən budur ki, bu virus biləxərə ta əbəd qalmayacaq İranda və dünyada. Bu virus çəkilə qutaracaq da ətmən müqabilə olunacaqdır. Vəli, o zamandır ki, mərdum təzdən bir dənə də təzə bir istilə amil mərdumin nifrətinə hükumət İslamidən artıbdır, o da virusu korona ilə mübarizə eləməkdə hükumət İslamı nə cür özünün mənfəətin, özünün həyatın, özünün zindəqanlığın, özünün siyasətin qabağı aparmağın mərdümə müqəddəm bildi və mərdümün canı burada ərzişi olmadı. Mən fikirəm, bu ittifaq mərdümün nifrətin və mübarizəsin və etirazın hükumət İslamının müqabilində və məhz bu vəziyyət qutardı, artıracaq. Və hətmən təzdən bir təzə şəraitdə mərdum və hökumət bir-birinin müqabilində qərar tapacaqlar. Bəli, dəqiqən o cürdür. Mütəssifənə Məsir Bəhəmi, vaxtımızın axırına yetişirik, bənamənin axırına yetişirik, vaxtımız çox dəyərli, bu məsələ çox mühümdür, ümidvarım ki, Cümhur İslamı və korona morində çox tər söhbət edirik. Sən təşəkkür edirəm. Yaşayınız. Əslam Şəsar bərnaməyə həmbəsli insanı tamaşa edirdiniz. Korona və Cümhur İslamının morunda söhbət edirdik. Möhsül İbrahim Dəbir Komiteyi Azərbaycan Respublikası Kariyeri İran bizləndi bu günləri. Əslam Şəsar bərnaməyən axına yetişdik. İndi varım ki, bərnamə xoşuza gəldi. Və
gələn bərnəmə qədər gecə gününüz şirin olsun.